Mən Əfəndiyev Vorxan, Azərbaycan Sənaye Suğurta Şirkətinin İdarə Heyətinin sədri. Əslində, Azərbaycan Sənaye Suğurta Azərbaycan Suğurta Bazarında köklü şirkətlərdən biridir. Bu yaxınlarda biz inşallah planlayırıq, ilk 5 illiyimizi qeyd edirik. Lakin buna baxmayaraq, əsas son 2 ildə bizim ciddi dəyişikliklərimiz oldu komanda ilə bağlı və yeni əməkdaşlarımız bizə qatıldılar. Buna görə də biz qərar verdik ki, team building eləyək. Və bu təlimi əsas məqsədimiz oydu ki, komanda ruhunu yaxşılaşdıraq və işçilər, əməkdaşlar arasında kommunikasiyanı yüksək səviyyə çatdıraq. SAT qrupun daha öncə təlimlərində də şəxsən mən və yaxınlarımda iştirak edənlər olmuşdu. Onların hər zaman yüksək peşəkarlıqla təlimlər keçdiyini şahid olmuşduq. Həmçinin bizə yaxın olan şirkətlərdən də bu cür təlimlər təşkil edən olmuşdu, team buildingləri edən olmuşdu və feedbacklər müsbət olmuşdu. Team building zamanı bizim əsas məqsədimiz oydu ki, bütün əməkdaşlar burada iştirak eləsin, heç kim qıraqda qalmasın. Ən xoşumuza gələn də elə oldu ki, hər kəs iştirak elədi və çox ürəkdən iştirak elədilər və kommunikasiyanı maksimum həddə çatdıra bildik. Bizim bu tədbirlər zamanı əsas məqsədimiz işçilər arasında kommunikasiyanın artırılması idi və komanda ruhunun yüksəldilməsidir. Hesab edirəm ki, biz buna nail olduq, dəyişikləri artıq hiss edirik. Bunun üçün də SAT qrup şirkətinə ayrıca təşəkkürümü bildirmək istəyirəm. Yüksək peşəkarlıq göstərərək bizə ən yüksək səviyyədə təlimləri təşkil etdilər.